Mayın 2-sində Rusiyadan Azərbaycana Sputnik V vaksinlərinin ilk partiyası gətirilib. İlkin olaraq 40 min doza peyvəndi daşıyan təyyarə Heydər Əliyev Beynəlxalq Aeroportuna inib. Vaksini gətirən təyyarəni Azərbaycan Xarici İşlər Nazirinin müavini Xələf Xələfov, Səhiyyə Nazirinin müavini Viktor Qasımov, Rusiyanın ölkəmizdəki səfiri Mikhail Bacharnikov və digər rəsmi şəxslər qarşılayıblar. Xələf Xələfov jurnalistlərə açıqlamasında vurğulayıb ki, koronavirus əleyhinə Sputnik V vaksininin ilk partiyasının Azərbaycana gətirilməsi Rusiya ilə mövcud olan dostluq, əməkdaşlıq və strateji əlaqələrin sıx olmasının növbəti təzahürüdür. Beynəlxalq əməkdaşlıq artırılır. Azərbaycanda bilirsiniz ki, Sinovac Çinin vaksini geniş surətdə istifadə olunur. Ondan sonra AstraZeneca vaksini gətirilmişdir. Onun da imkanlarından istifadə olunacaq. Bugün artıq üçüncü vaksin Rusiyadan Sputnik V vaksini gətirildi. Və bunun hamısı yönəlib ona görə ki, bizdə pandemiyanın təsirini daha da azaldaq, millətimizi səhiyyəsinin, o rivahının xidmətində dayanaq, ümumiyyətcə millətimizi bu bəladan qoruyaq. Səfir Mikhail Bacharnikov Sputnik V vaksininin ilk partiyasının xüsusi bir gündə, Pasxa bayramında Bakıya gətirilməsindən məmnun olduğunu ifadə edib. Onun sözlərinə görə Sputnik V vaksini özünü dünyada çox yaxşı göstərib və artıq dünyanın 64 ölkəsində qeydiyyatdan keçib. Öz növbəsində Viktor Qasımov qeyd edib ki, pandemiyaya qarşı effektli mübarizə üsulu əhalinin peyvənd olunmasıdır. Artıq ölkəyə 2 milyondan yuxarı peyvənd materialları gətirildi. Bildiyiniz kimi ilk olaraq Çin istehsalı olan peyvənddən istifadə olunub. İndi AstraZeneca vaksini gəlib. Bugün də biz hamımız şahidiyik ki, Azərbaycana Sputnik V vaksini gəlib. Sputnik V vaksini özünü çox yaxşı göstərmişdi. Artıq dünya ölkələrin 60-dan çox ölkələrdə qeydiyyatdan keçib, yüksək effektivliyə malikdir və hesab edirəm ki, bu da bizim əhali üçün əlavə seçim imkanı da verəcək. Bugün ölkəmizdə 1 milyondan yuxarı əhali, 1 milyona yaxın əhali artıq peyvənd almışdı və bu kampaniya uğurla davam edir. Xatırladaq ki, martın 11-də Baş naziri Əli Əsədov 300 min doza Sputnik V dərman vasitəsinin Rusiyadan Azərbaycana idxalı ilə bağlı sərəncam imzalayıb.